Qocalar deyirdi ki, xalqın rəhbəri olmağın əsas şərti onun bütün dəyərlərini özündə yaşatmaqdan keçir. Bu, həmin şəxsə fəaliyyətində uğur qazandırmaqla yanaşı, şəxsiyyətinə nüfuz və hörmət bəxş edər. Fəlsəfi baxımdan bunun dərinliyi ondan ibarətdir ki, xalqa rəhbərlik edən şəxs onun tarix boyu çəkdiyi əziyyəti, duyduğu sevinci, gəlmişini, getmişini öz daxilindən keçirməli, bir sözlə, xalqın adamı olmalıdır. Heydər Əliyev. O, Azərbaycana rəhbərlik etdiyi dövrdə xalqının milli mənəvi dəyərlərini uzatdı. Dünyaya çatdırmağa çalışdı ki, bu xalqın mənəvi sərvəti zəngindir. Bunu milli bayramlar, teatr və kino, doğma dili, dini dəyərlərin fövqündə etməyi bacardı. Ümumilli lider Heydər Əliyevin fəaliyyəti bəzən zamanında çox da aydın başa düşülməyən, amma 10 illiklər keçəndən sonra dərk olunan fəaliyyəti bir çoxları üçün görk ola bilər və xüsusən Azərbaycan xalqının milli mənəvi dəyərləri, Azərbaycan xalqının ədəbiyyatı, mədəniyyəti və bunlara ümumilli liderin qayğısı, diqqəti həmişə bir əfsanə kimi olmuşdur. Hələ Sovet vaxtında Azərbaycana rəhbərlik elədiyi illərdə o cür bir imperiya rejimində Heydər Əliyevin atdığı addımlar uzun illərdən sonra, Azərbaycan müstəqillik qazanından sonra nə qədər vacib, lazımlı, uzaq görən addımlar olduğu məlum oldu. Rəhbər ölkəyə rəhbərlik edərkən mənəvi dəyərləri özündə cəmləməyi bacarmalıdır. Heydər Əliyev bütün fəaliyyəti boyu mədəniyyəti heç zaman unutmuyub. O bilirdi ki, xalqının tanınması tarix və mədəniyyətlə başlanır. Biz əgər milli tariximizə nəzər salsaq, milli tariximizin yenidən yazılması üçün, Azərbaycan tarixinin çox ciddi əsərlər silsiləsi ilə yazılması üçün iş təşəbbüsü göstərən də oydu. 72-ci ildən başlayaraq, o zaman Azərbaycan Milli Elmlər Akademiyasına rəhbərlik edən alimləri dəvət edirək, o zaman o təklif edir ki, 9 cildli Azərbaycan tarixi yazılsın. Doğrudur, biz 7 cildli Azərbaycan tarixini yarada bildik. Çox böyük çətinliklər vardı. Amma biz həmişə onun bilavəsində, demək, alimlərin yanında olduğunu biz həmişə hiss edirdik. Hətta mən sizə deyim ki, Moskvada bu məsələ ilə bağlı, demək, xəbər çatdırılarkən SSRİ rəhbərliyinə, o zaman SSRİ ideologiya işlərinə rəhbərlik edən şəvinist əhvaruhiyyəli kommunist liderlərinin olan Suslovun çox böyük qəzəbinə demək, səbəb olmuşdu və o belə bir demək, qəti fikir söyləmiş ki, hər hansı bir milli respublikanın xüsusilə də Azərbaycanın milli tarixinin yazılmasına ehtiyac yoxdur. Yazın SSRİ tarixi və regionlar üzrə yazın. Bunun qarşısını alan Heydər Əliyev olmuşdu. Və nəticədə bir Azərbaycanda və Qazaxıstanda Qazax xalqının, o cümlədən Azərbaycanda, Azərbaycan xalqının çox ciddi demək, tarixinin yazılması prosesinə başlandı. Sovet vaxtında Heydər Əliyevin Yazıçılar Birliyinin deməli Şüvəlanda Səməd Vurğun adına yaradıcılıq evinin deməli yaratması və onun açılışında özünü şəxsən iştirak etməsi həmişə bir əfsanə kimi, mif kimi söhbət gedib. Orada Heydər Əliyev elə bir şərait yaradırdı ki, Azərbaycan yazıçıları, cəmiyyətin, xalqın əsas milli mənəvi dəyərlərinin daşıyıcısı olan bu insanlar cəmiyyətin köhlü problemlərini rahatlıqla deyə bilirdilər və Heydər Əliyev də məhz bax bu ədəbiyyat adamlarının səsini eşidərək qərarlar qəbul eləyə bilirdi. Və mənim yadımdadır ki, elə indi adını çəkdiyim həmin o Şüvəlandakı Səməd Vurğun adına yaradıcılıq evinin açılışında da necə bir ən müxtəlif məsələlər barədə polemikalar olmuşdu, yazıçıların sözləri dinlənilmişdir. Elə ölkələr var ki,
oranı yalnız bir yazısı ilə xatırlayırsan. Məhəmməd Füzulinin 500 illik yubileyinin qeyd edilməsi məqsədi ilə Bakıya 140 ölkənin nümayəndəsi gəldi. 91-ci ildən ta 94-cü ilin mayın 12-sinə qədər çox böyük itkilər hesabına müstəqilliyimizi qoruyub saxlaya bildik. Bu da məhz Heydər Əliyevin zəhmətinin nəticəsidir. O zaman, əgər baxsanız, torpaqlarımızın işğalı, Azərbaycan xalqına qarşı törədilən soyqırım cinayətləri və bütün bunlar fonunda Məhəmməd Füzulinin yubileyinin keçirilməsi o deməkdir ki, əgər dünyaya belə bir dühanı verən xalq, yəni söhbət Məhəmməd Füzulidən gedirsə, demək ən çətin anında da çıxış yolunu tapacaq. Və ona görə də o yubileyin keçirilməsi bir mənəvi təskinlik mi deyim, bir mənəvi qida mı deyim, yəni əlbəttə ki, əlbəttə ki onun belə bir yubileyini keçirilməsi xüsusi əhəmiyyət kəsb edir. Həmin tədbirdə Heydər Əliyev bir daha nəzərə çatdırdı ki, Məhəmməd Füzuli Azərbaycan şairidir. Bunun hikməti ondan ibarətdir ki, bu xalqın Füzulisi varsa, o xalq mənəvi cəhətdən pakdır, mədənidir, böyük hərflə insandır. Bizim xalqımız belə qədin, zəngin, mədəniyyətə malikdir. Biz fəxr edirik ki, bizim xalqımız öz böyük şəxsiyyətləri vasitəsilə Azərbaycanın milli mənəvi dəyərlərini daimi qoruyub saxlamış, onları zənginləşdirmiş və bugün ümumi bəşəri dəyərlərin bir hissəsinə çevirmişdir. Biz fəxr edirik ki, Məhəmməd Füzuli kimi bizim dahi şairimiz var, böyük alimimiz var, böyük filosofumuz var. O Nizamini unuda bilməzdi. Azərbaycanla adı yanaşı çəkilən Nizamini. Bir xalqın sirlər xəzinəsini dünyaya çatdıran böyük şairi necə unuda bilərdi? O şair ki, onu hər xalq yetirə bilmir. Heydər Əliyev varlığı ilə bilirdi ki, bir xalqın Nizami kimi övladının yetişməsi təsadüfi deyil. Deməli, rəhbərlik etdiyi ölkənin sakinlərinin hər biri böyük xəzinədir. Mən onu da sizə deyim ki, Nizaminin məqbərəsinin qorunmasında onun xüsusi xidməti var. Bir məqamı deyəcəm sizə. 78-ci ildə bir neçə alim, yazıcı, şair, Heydər Əliyevə müraciət edir ki, Gəncə yaxınlığında alüminium zavodu tikilir və bu məqbərəni koruya bilər. Heydər Əliyev hətta onu, bu məsələni bir institutun Ermiş Şurasında müzakirə edirlər. Tarixini də deyə bilərim, 19 noyabr 1978-ci il. Və o məsələ Mərkəzi Komitəyə gələndə Heydər Əliyev Tarix İnstitutunun direktorunun yanına dəvət edir. Çünki belə bir təşrif düşüb. Necə baxırsınız, Nizaminin məqbərəsini Gəncədən Şəmkir yoluna köçürmək. Həmin alim çox kəskin şəkildə belə bir ifadə işlədir. Nizamini Gəncədən ayırmaq, yaxud Gəncəni Nizamidən ayırmaq böyük bir cinayətdir. Bu ifadə Heydər Əliyevin çox xoşuna gəlir. Və hətta o zaman Gəncədə iki inzibati rayon yaradılır. Kəpəz rayonu və Nizami rayonu. Bilirsinizmi? Və Nizaminin məqbərəsinin yenidən tikilməsi üçün o göstəriş verir. O Cavidi də unutmadı. Bir qocanın uzaq Sibir çölündə ağır məhrumiyyətlər içində dünyasını dəyişməsinin yeni ünvanı doğma vətən ola bilərdi. Onu Sibirin qar çovğunundan qurtarıb gətirmək missiyası onun üzərinə düşdü. Bu şərəfli işi böyük iftixarla həyata keçirdi. Hüseyn Cavid
Azərbaycan xalqının tarixində görkəmli yer tutub. Məhz bunlara görə də 1981-ci ildə Hüseyin Cavidin anadan olmasının 100 illik yubileyi haqqında böyük bir qərar qəbul etdik. Mən bugün iftixar hissi ilə deyə bilərəm ki, mən bu qərarın həm təşəbbüskarıyam, həm də bu qərarın müəllifiyəm. Və bugün mən xoşbəxtəm ki, 15 il sonra həmən o vaxt mənim nəzərdə tutduğum arzularım, istəklərim yerinə yetirilir. Azərbaycan yazılı ədəbiyyatının qədimliyini sübut edən Dədə Qorqud dastanının 1300 illik yubileyinin keçirilməsində də əsas məqsəd ondan ibarət idi ki, bu yurdun adamları təkcə ensiz bucaqsız tarlalarda əmək qəhrəmanlığı ilə seçilmir, həm də beyin məhsullarını ortaya qoyur. Bilirdi ki, ədəbiyyatın işığının sönməsi, mənəviyyatın işığının sönməsi deməkdir. Belə olan surətdə, onların əməyinə qiymət təkcə təltif etməklə, yüksək ad verməklə yetərli sayılmazdı. Azərbaycan yazıçılarına Heydər Əliyevin müstəqillik illərində göstərdiyi qayğılar da əvəzsizdir. Əvvəla bizim uzun illər fəaliyyəti çox məhdudlaşdırılan Azərbaycan Yazıçılar Birliyinin orqanları, Azərbaycan Jurnalı, Ulduz Jurnalı, Ədəbiyyat Qəzeti, Qobustan Jurnalı. Bunlar məhz Yazıçılar Birliyinin müraciətindən sonra Heydər Əliyev tərəfindən büdcəyə götürüldü və bu jurnalların əslində taleyi həll olundu. Azərbaycan yazıçılarının çətin bir dövrdə əsərlərinin çap olunması üçün bu həmin addımın böyük rolu oldu. İndi də o jurnallar məhz ümummilli liderin o diqqət və qayğısının sayəsində indi də yaşayırlar və başqa ölkələrlə müqayisə eləyəndə görürsən ki, Azərbaycanda həm Yazıçılar Birliyi, həm onun orqanları necə geniş şəkildə fəaliyyət göstərir. Əsas ədəbiyyat adamlarını yalnız xatırlamaq lazım idi. Heydər Əliyev bu incə nüansı gözəl bilirdi ki, yazı adamları həssas olur. Bircə şirin söz, bircə xoş ifadə onları yeni ədəbiyyat nümunələri yaratmağa yönəldir. Necə ki, Mirvarid Dilbazi kimi neçə-neçə yaşlı insanı sevindirməyi bacardı. 1982-ci ilin o qarlı günlərində Şuşada Molla Pənah Vaqifin məqbərəsinin açılışını etməklə Vaqif sevərlərin ürəyini dağa döndərdi. Heydər Əliyevin Şuşada Vaqifin, Molla Pənah Vaqifin məqbərəsinin ucaldılması məsələsi var ki, bu bəzən bəzilərinə sadə görünə bilər. Amma bu yaxınlarda cənab prezident də Şuşada olarkən o həmin hadisəni xatırlatdı və dedi ki, Sovet dövründə bir Qarabağ xanının vəzirinə bir heykəlin qoyulması çox böyük cəsarət və cəsurluq tələb edirdi. Oradan da Heydər Əliyevin, məsələn, həmin addımında çox dərin mənalar görmək olar. Bizim hiss etmədiyimiz hələ 82-ci ildə tutaq ki, münaqişənin odu, alovu duyulmurdu, hiss olunmurdu. Bu günlərdə, məsələn, xalq yazıcısı Elçin Şuşanın Dağları Başı Dumanlı adlı bir yazı yazdı və həmin yazıda 82-ci ilin 14 yanvar gününü xatırladı. O qarlı gündə Şuşaya möhkəm qar yağmışdı və buna baxmayaraq həm o vaxtki qocaman yazıçılar, həm o dövrün gənc yazıçıları, təkcə ədəbiyyat yox, bəstəkarlar, rəssamlar, üzdə olan bütün mədəniyyət adamları Şuşaya yığışmışdılar. Və o yanvar günündə o yığışmağın dərin bir mənası var idi. Bu həm keçmişə, ədəbiyyata ehtiram idi. Azərbaycan dilində yazıb yaradan, Azərbaycan dilini yeni bir mərhələyə çatdıran Molla Pənah Vaqifin irsinə hörməti idi. Eyni zamanda da məhz Qarabağ torpağının Azərbaycana məxsus olması, burada
250 ildən əvvəldən Azərbaycanlıların şahlıq, xanlıq rejiminin olması barədə bir mesaj. Bir xalqın taleyindəki əlamətlər hadisələri, zəngin özünə məxsus inkişaf yolunu, mədəni mənəvi dəyərlərini kino qədər əks etdirən ikinci sənət növü tapmaq çətindir. Bəzən bir hadisə barədə bir əsər yazarsan, lakin o hadisəni kino qədər anlatmaq çətin olar. Məhz bunu bilən Heydər Əliyev istər SSR-də rəhbər vəzifədə olarkən, istərsə də ki, Azərbaycandakı fəaliyyəti zamanı kinonu inkişaf etdirməyi unutmadı. Onun rəhbərlik etdiyi dövrdə bizim tariximizi və milli mənəviyyatımızı əks etdirən bir sıra böyük sənətdə əsərlər demək, ortaya çıxdı. Filmlər çəkildi. Baxın, Dədə Qorqud filmi idi, Babək filmi idi, ondan sonra Axırıncı Aşırım filmi idi, Nəsimi filmi idi, Qaynana filmi idi. Yəni bu zaman bu çəkilən filmlər həm də bizim bir millət olaraq milli mənəvi dəyərlərimizi əks etdirirdi. Diqqəti cəlb edən odur ki, Azərbaycan xalqının min illərlə formalaşan, amma yazılmayan milli mənəvi dəyərləri var. İstintak filminin mərkəzi efirdə qəbul edilməməsinə etiraz edən, Babək filminin çəkilişləri zamanı üzüm yığımını yarıda saxlayan, Uzaq sahillərdə filminin çəkilişi üçün ssenari müəlliflərini İtaliyaya ezamiyyətə göndərən Heydər Əliyev bütün varlığı ilə kino sənətinin inkişafına töhfəsini verməyə çalışırdı. Qapınız filmini burada nəcə çətinliklərlə yaranmışdı, siz bilirsiniz də. Bizim bəzi mane olanlar falanlar var idi. Amma bəli də, mən nəyə kömək elədim? Mən ona himayədə edirəm. Çünki o mənim 69-cu ildə bir respublikanın rəhbəri kimi, bir siyasi xadim kimi apardığım siyasi demək işin, xəttin kinoda əksi idi. Buna görə də buna nə kömək etmək? Mən bunu istəyirdim edəm. Ancaq buna nə qədər mani olanlar vardı. Moskvada da buraxmadılar. Onlar dedilər, belə şey olmaz. Siz bundan belə göstərirsiniz ki, bəli, bizim bu inzibati orqanlarda, hüquq mühafizə orqanlarda rüşvətxorlar var, bu ola bilməz, bu doğru deyil, belə şey buraxma olmaz. Bunu mən nə qədər mübarizə apardım. Ancaq o film sonra, göstəriləndən sonra mən nə qədər həm Moskvadan, həm də başqa respublikalardan telefon zəngləri aldım ki, siz nə qədər cəsarətli adamlarsınız, nə qədər böyük işlər görürsünüz. Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi müddət ərzində kinoteatr işçilərini heç vaxt unutmaz, premyeraları qaçırmaz, hətta pərdə arxasına keçərək aktyorlarla görüşüb yaradıcı heyətə uğurlar arzulayardı. İstəyirdi ki, müttəfiq respublikalar arasında onun xalqının parlaq nümayəndələri daha çox olsun. Görkəmli siyasətçi olmaqla yanaşı, Həm tarixçi, memar, dram dərnəyinin aktyoru kimi bilgilərə yiyələnmiş Heydər Əliyev həmişə hesab edirdi ki, musiqi insan qəlbini riqqətə gətirməklə bərabər adamları xoş işlərə yönəldən incəsənət növüdür. Məhz bu baxımdan Azərbaycan musiqisini yad təsirlərdən qorumağa çalışdı. Bəstəkarların yubileylərinin keçirilməsi barədə sərəncamlar imzaladı. Bakıda doğulmuş Rastropoviçlə hər il görüşdü. Konsertlərini təşkil etdi. Müslüm Maqamayevin musiqi təhsili, Moskvadakı uğuru açılan yolu üçün əlindən gələn elədi. Onun zamanında Qara Qarayev, Fikrət Əmirov, Niyazi və s. musiqiçilərin əmək fəaliyyətində sənət zirvələri fəth edildi. Musiqi xəzinəsinə töhfələr verildi. Bir tərəfdən klassik musiqi, bir tərəfdən xalqın qan yaddaşından süzülən aşıq yaradıcılığını unutmadı. Aşıq Ələsgərin 150 illik yubileyinin keçirilməsi barədə sərəncam imzaladı. Şuşada Bülbülün Ev Muzeyi yaradıldı. Üzeyir Hacıbəyov daim xatırlandı. Üzeyir Hacıbəyovun yaşadığı hər gün bizim üçün qiymətlidir. Üzeyir Hacıbəyovun yazdığı hər bir əsər,
Her bir not verağı bizim için kıymetlidir. Ve Üzeyir Hacıbəyev'in ictimai siyasi faaliyeti evvelden ahire kadar bizim için kıymetlidir. Çünkü bunlar hamısı Azerbaycan halkının dirçelmesine, Azerbaycan halkının medeniyetinin inkişaf etmesine, Azerbaycan halkının özünü tanınmasına hizmet edibdir. Bu hizmetler heç vaxt unutulabilmez. Bu hizmetler əvəzsizdir. Onun zamanında 15 peşəkar teatr, 50'ye yaxın xalq teatrlarının yaradılması bu sahəyə dərindən bağlı olmasının sübutudur. Kollektivlərin müttəfiq Respublika və postsovet ölkələrinə qastrol səfərlərinin təşkilində müstəsna rol oynadı. Aktyorlarımız yaxın ölkələrin teatrlarına dəvətlər aldı. Mənzil məişət şəraitləri yaxşılaşdırıldı. Biz birdən görürdük ki, məsələn, Heydər Əliyev o boyda işlərin çoxluğunda bir tamaşanın nümayişinə gəlir, baxır, sonra yazıçılarla, sonra əsərin müəllifləri ilə, aktyorlarla söhbətlər edir. Həm də bu söhbətlər o qədər səmimi və içdən olurdu ki, bütün o sənət adamları rahat öz fikirlərini deyə bilirdilər. O əsərlərdə elə əsərlər idi, məsələn, o vaxtçı dövrdə həm Bəxtiyar Vahabzadənin, həm İlyas Əfəndiyevin, elçinin, bəzi elə tamaşalar var idi ki, Heydər Əliyev onlara gəlməklə öz münasibətini ortaya qoyurdu və bu cür əsərlərin yaranmasını, bu xəttin tərəfdarı olduğunu söyləyirdi və bu da istər-istəməz ictimaiyyətə nüfuz eləyirdi. İnkişaf həm də mədəniyyətdən bəhrələnir. Mədəniyyət isə xalqın şifahi yaddaşından. Onlardan biri də Novruz bayramı idi. Azərbaycan xalqının, azərbaycanlıların ən əziz bayramıdır. Bu bayram min illər boyu bizim xalqımızın qəlbinə daxil olub və çox dərin köklər salıbdır. Ona görə də bu bayramı hər bir azərbaycanlı öz bayramı kimi bayram edir. Vaxt vardı ki, bu bayram bəzi səbəblərdən qadağan olunmuşdur. Ancaq 10 illikləri biz hamımız bir yerdə yaşamışıq və hamımız da bilir ki, heç kim bu qadağana fikir verməyibdir və bu bayram edibdir. Əsrlərin yaddaşından süzülüb bugünümüzə çatan Azərbaycan dili. Türk ölkələri arasında zənginliyi ilə seçilən dilimiz. Heydər Əliyev onun bulaq kimi saf qalması üçün dilşünasların əsərlərini dərc etdirdi, mütəmadi qaydada fəaliyyətləri ilə maraqlandı. Məhz bu ağır yük təkcə ədəbiyyat adamları və pedagogların deyil, həm də dilşünasların üzərinə düşürdü. O zaman o aylar mən çox gərgin danışıqlar apardım Sovetlər İttifaqının rəhbərliyi ilə, Komünist Partiyasının rəhbərliyi ilə və sübut etməyə çalışdım ki, biz dövlət dili Azərbaycan dilini öz konstitusiyamıza yazmalıyıq və yazacaq. Moskvada bir neçə dəfə müzakirələr oldu, geniş müzakirələr oldu. Cürbəli fikirlər söyləndi və fikirlər əksəriyyətli ondan ibarət idi ki, belə olmamalıdır. Ancaq biz buna nail olduq və 1978-ci ildə konstitusiyanı qəbul etdik. O konstitusiyada yazıldı ki, Azərbaycanın dövlət dili Azərbaycan dilidir. O vaxt 15 müttəfiq respublikadan
Ancaq 3 respublikanın konstitusiyasında devlet dili haqqında maddə var. Ən böyük siyasət qadağalar içində öz qaydalarını tətbiq etməkdən keçir. İnsanların vicdan azadlığının buxovlandığı illərdə Heydər Əliyev incə din siyasətini tətbiq etməklə xalqının inanclı insanlarının, din xadimlərinin hörmətini qazandı. Ailədə, cəmiyyətdə hər kəsin yeri necədir, o müəyyən edilib. Məsələn, arasındakı, məsələn, ailədə bilinir ki, atanın yeri hardadır, ananın yeri hardadır, babanın, nənənin, nəvənin, nəticənin yeri hardadır və bu ünsiyyət necə formalaşır, bu bütün dünyaya məlumdur. Ona görə də, çünki Heydər Əliyevin özü elə bir ailədə böyümüşdür ki, milli mənəvi dəyərlər orada hər şeydən üstünüdür. Və onun, yadınızdasa, anası ilə birlikdə bir Mövsün ağanın qəbrini ziyarətə getməsi. Hansı ki, o zaman o, dövlət təhlükəsiz orqanlarında çalışırdı. Amma ona baxmayaraq, bu məqamlara o, demək, çox böyük diqqətlə yanaşırdı. Məscidləri təmir və bərpa etdirdi. İslami dəyərlərə rəğbətini hər zaman vurğuladı. Azərbaycanın müstəqilliyi əldə etməsindən az sonra Səudiyyə Ərəbistanına səfəri çərçivəsində müqəddəs Kəbəni ziyarət etməklə xalqının ən ümdə arzusunu Allahın evində duasında səsləndirdi. Dünyada insanın çox arzuları olur, çox istəklər olur, çox niyyətlər olur. Hansı yerinə yetirsə, ona xoşbaxtlıq gətirir. Ancaq bundan yüksək arzu ola bilməz. Və bu arzu ki, bizim üçün nəsib oldu, buna biz nail olduq, biz xoşbaxtıq. Öz müqəddəs dinimizə bundan sonra da sadiq olacaq. Və güman edirəm ki, bizim başqa arzularımızda müstəqil Azərbaycanın bu bəladan xilas olması, Azərbaycanın işğal olunmuş torpaqlarının azad olması, müharibə son qoyulması arzumuz da yerinə yetəcəkdir. Əgər Allah bizim bu arzumuzu yerinə yetirməyə imkan veribsə, demək, o arzularımızın da yerinə yetirməsinə kömək edəcəkdir. Səslənən o dualar öz dərgahına çatdı. Prezident Ali Başkomandan İlham Əliyevin qətiyyəti və iradəsi ilə 2020-ci ildə 44 günlük müharibə zamanı Azərbaycanın qəhrəman oğulları, yenilməz ordusu düşmən üzərində inanılmaz qələbə çalaraq işğal edilmiş torpaqları geri aldı, ərazi bütövlüyünü bərpa etdi. Küçələrə su səpmişəm Yar gələndə toz olmasın Yar gələndə toz olmasın Elə gəlsin, elə getsin Elə gəlsin, elə getsin Aramızda söz olmasın Küçələrə səpilən su Milli mənliyimizi də, qürurumuzu da, vətənə sevgimizi də qoruyub saxladı, gələcək nəsillərə ərmağan etdi.